Ürəklərdə sönməz odu, özü tək şirindir adı. Qovuşdurar dostu, yadı, məhəbbət var olan yerdə. Bir dünyası iki olar, sədaqətdən yükü olar. Qaya kimi kökü olar məhəbbət var olan yerdə. Sevinc verər dərdi sərə, dolar sevən könüllərə. Nur ələnər göydən yerə məhəbbət var olan yerdə. Dünya dönər səadətə, yol bağlanar cəhalətə. Yetişərik şərafətə məhəbbət var olan yerdə. Təmiz qəlblə sevərsə göz, şirin olar bal kimi söz. Qovuşarıq visala biz məhəbbət var olan yerdə. Mənsur, dövran gülər üzə, gözəl günlər qalar bizə. Yaşayıb çıxarıq yüzə, məhəbbət var olan yerdə. Şeir xoş bir təbəssümdən ya da kədərdən yaranır. Bəzən belə də deyirlər ki, asan şeir yazandan çətin ki, yaxşı şair olsun. Şeir yazmaq zəhmət tələb edir. Göylər kəndinin poeziya dünyasında Mənsur Rüstəmovun imzası çoxlarına tanışdır. Göylər kəndinin tanınmış şairlərindən olan Mənsur Rüstəmov ötən əsrin 60-cı illərindən başlayaraq Yeni Şirvan qəzetində dərc olunmağa başlayıb. Müxtəlif illərdə onun yaradıcılığı dövrü mətbuatda zaman-zaman işıqlandırılır. O, bu gündə yazır. Özü demişkən, şeiriyyət olmasaydı, çətin ki, yaşaya bilərdi. Ən çətin anlarında onu başa düşən təkcə şeir olur. Biz də bir gün Mənsur Rüstəmovla söhbətləşmək qərarına gəldik. Necə deyərlər, onu qələmlə danışmaqdan ayırıb, bizimlə danışmasını istədik. Ancaq söhbətimizin çoxu elə şeirlə keçdi. O şeir oxudu, bizi isə dinlədik. Mən şeirə həvəsim 5-ci sinifdə oxuyanda maraq yaranıb. Mən 5-ci sinifdən Şamaxıda Yeni Şirvan qəzetinin nəzdində gənc sabirçilər məclisi keçirilirdi. Ora gedirdim. Orada ilk dəfə mənim şeirlərimi mərhum, Allah rəhmət eləsin, Qürbət Əziz Yeni Şirvan qəzetinin nəzdində çap elətdirmişdi. Həmin şeir illərin ayrıcında şeir idi. O bir kuplet vermişdi mənim bu şeirim haqqında. Deməli, şeir belə idi. İllər axan çay kimi, axar amma qırılmaz. Çəkər öz karvanını gün yükündən yorulmaz. Bax, bu bir kupleti mən vermişdi Qürbət müəllim onda. Allah ona rəhmət eləsin. Mən şeirlərimin tarixində Qürbət müəllimin çox rolu olmuşdu, böyük rolu olmuşdu. Onda çox gözəl şairlər də vardı Şamaxıda. Güləli Rəsul, Məmməd Əmin Rəsulov mərhum şair var idi. Ondan sonra Süleyman Zərbəliyev güclü şairlər idi onlar. O dövrdə gedib gəlirdi, onda öyrənirdi onlardan da. Rəhmətli Bəxtiyar Vahabzadə də gəlmişdi bizim o məclisə. Şeirə həvəsi özünüzdə necə hiss etdiniz ki, siz şeir yaza bilərsiniz? Özümdə hiss eləməyi bilirsən, hər insanda bir cürə yaranır o şeiriyyət. Yəni siz gözünüzü açıb evinizdə şeir eşitmişdiniz mi? Əlbəttə ki, onda mən o şeirləri eşitmişdim, Allah rəhmət eləsin. Ağabəmdən eşitmişdim. O bir görürdün ki, gələndə bizə məsəl üçün zarafat yana şeirlər də deyirdi. Ondan sonra çox hazır cavab, Allah rəhmət eləsin, şeirlər məsəl üçün elə ürəyə yatan şeirlər deyirdi ki, adam istər-istəməz sevinclə qarşılanırdı da bu şeirlər həmişə. Ondan yəqin ki, rəhmətli Ağabəmdən sonra mənim bu şeirlərə çox həvəsim olmuşdu, şeir yazmağa həvəsim olmuşdu. O rəhmətlidən çox şey aslı idi. İstər istəməz adama ruh verirdi, təv verirdi. Sevinc düşərdi kökdən,
kədər qəm olmasaydı, yaman günə qalardıq ömür kəm olmasaydı, azıb dumanda çəndə qalardıq sən də, mən də, tənzimlənib beyində ağıl cəm olmasaydı, dünya xeyirdi, şərdi, şərbətdi, həm zəhərdi, pərvanə neyləyərdi, yanan şəm olmasaydı, varlıq bardı, bəhərdi, yoxluq heçdi, hədərdi, zil səs batıb gedərdi, əgər bəm olmasaydı, gələn gündən cəhana düşənməzdi tufana, insan oğlu insana bir gün yem olmasaydı, ömrüm fəsli bahardı, zərim şeşdi çahardı, muradına çatardı mənsur xam olmasaydı. Mən dəqiq ilin deyə bilmərəm, mən onu bilirəm ki, bu 70-ci illər idi. Hələ məktəbi qutarmamışdım, 73-də mən məktəbi qutarmışam. Təxminən 8-də zatda 70-ci il idi bu. Bu hamam tikilmirdi, sökülmüşdü, tikilmirdi. Köhnə yer bu Ağ məktəbin yanındaydı hamam. Tikilmirdi, onda mən də kirpiyə satirik mövzuda hamam haqqında şeir yazmışdım. O indi şeir itib, batıb. İndi onu haradansa tapmaq olar yəqin o şeiri. O şeirdən sonra Bakıdan gəldilər. Həmin o hamam da ondan sonra tikildi. Gəldilər, yoxladılar, elədilər. Ondan sonra o hamam tikildi, istifadəyə də verildi. Siz məktəb illərində hansı mövzularda daha çox şeir yazırdınız? Məktəb illərində əsas mövzular məktəb haqqında idi, pioner haqqında idi, ondan sonra Komsomol haqqında idi, Leylin babamız haqqında idi. Belə-belə şeylər idi da. O vaxtı məsəl üçün istədiyim mövzuda yaza bilmirdim. Əsas pioner haqqında, Komsomol haqqında, məsəl üçün kolxozçu haqqında, fəhlə haqqında. Mən də o vaxtlar gördüm ki, şeirdən əlavə Yenişirvanda kiçik məqalələrim də çıxırdı. Sağınçılar haqqında, məsəl üçün, gedib firmada, onlardan da yazırdım. Ondan sonra gördüm ki, şeir haqqı, satirik şeirlər gənə mən işləməyin bizdaşını atmışıq. Gördüm, işdən boyun qaçırdanlar haqqında, işləmək, istəməmək, istəməyənlərin haqqında da vardı. Bu işləməyin bizdaşını atmışıq, axşama da koruna çəkib yatmışıq. Bax, bu da satirik bir mövzuda idi. Çox elə şeirlərin, məsəl üçün, ondan əlavə tək o döydü. Xaltura eləyən taksi şoförləri haqqında, indi özüm də taksavatlıq edirəm, ancaq onda yazırdım. Qurban olum mən sənin ay jüqli başına, sən çara qıldın mənim gözdən axan yaşıma, sən yox idin, mən yazıq bilməzdim var nədir, dəbdə yapon örfəyi xarici şalvar nədir, səndə olan hər miras heç demə dürdanədir, sən çara qıldın mənim gözdən axan yaşıma, qurban olum mən sənin ay jüqli başına. Bax, bu haqda məsəl üçün belə şeylər yazırdım o vaxtda. Qaya güclüyəm deyib öyünməyə başladı. Məndən güclü var isə, söyləyin o hardadır. Axar su asta-asta qayanı dibdən oydu. Özündən də xəbərsiz, arxası üstə qoydu. Bəli, deyilədik ki, siz 1973-cü ildə məktəbi bitirdiniz. Həmin vaxta qədər mütəmadi olaraq rayon mətbuatında dərc olunurdunuz. Müxtəlif tədbirlərdə şeirlərinizi səsləndirirdiniz. Amma 73-cü ildən sonra sanki kölcə etmişdiniz. 73-cü ildən sonra elə deyir, mən 73-cü ildə gedmişdim Bakıda, Azərbaycan Dövlət Universiteti satılırdı onu, tanınırdı da o Dövlət Universiteti, Kirov adına Azərbaycan Dövlət Universiteti. Mən gedib orada filologiyada, birinci filologiya fakültəsində imtihan vermişəm. Üçündən kesib, axırıncı ingilis dilində konkursa düşmüşəm, keçmişəm, ama 3 veriblər, keçə bilməmişəm. Yenə ikinci ildə eyni qayda ilə. Ondan sonra ruhdan düşmüşəm ki, çətin, məktəbə girmək çətindir. Özü gərək gedirdim, əskərlikdən sonra gedmək lazım idi. Gedməmişdim, özü yaradıcılıqla, məsəl üçün, həmişə məşğul olmuşam da. Hər fəslin gözəldir biri-birindən, olum baharına, qışına qurban. Qırılmış budağam sənsiz ey vətən, canım torpağına, daşına qurban.
Sonuma çıxıbdır qəriblik mənim, sənin bir anın da dərmandır mənə. Kəsib yollarımı dumanım, çənim, vüsalın gecikən zamandır mənə. Eşqimin yolları sinəndən keçir, qoynunda daddığım acı da baldır. Sənsiz bənzəyirəm bir solmuş gülə, sənsiz ömür gün də qəmdir, məlaldır. Axırsan, keçirsən damarlarımdan, ömrümsən, günümsən, canımsan, vətən. Sən mənim əzəlim sonumsan hər an, sən mənim adımsan, sanımsan, vətən. Həsrətin nə qədər acı olsa da, vüsalın bal kimi şirindir mənə. Keçib bu dünyanın sınaqlarından bir gün qovuşacam yenidən sənə. Varlığın hər şeydən müqəddəs, təmiz, tarixə qovuşan izimsən mənim. O qədər şirinsən, o qədər əziz, atamsan, anamsan, özümsən mənim. Qədir qiymətini bilməyən verməz, çətin ki anlaya kör həqiqəti. Ölüm də qoynundan ayıra bilməz, sinəmdə tapmışam əbədiyyəti. Əruz vəznində anlayışım var. Niyə yoxdur? Məsəl üçün Füzulidən, Seyid Əzim Şirvanidən. Belə birinci orta məktəbdə oxuyanda bu Füzulinin xəlqə ağzın sirrini hər dəm qılır ishar söz. Bu nə sirdir, kim olur, hər ləhzə yoxdan var söz. Bunlar hamısı Füzulidən, ondan Seyid Əzim Şirvanidən. Mən özü yazırdım Azərbaycan dilində də, Azərbaycan şeiri, məsəl üçün bu deyim, məndə var da dəyişməz dəhridə iqlim bahara yaya görə, balığın qiyməti artmaz dənizə çaya görə, tərk edib cənnəti Adəm də uydu şeytana, oldu dünya evinin sakini Həvvaya görə, kərəmin atəşinə əsli alışdı yandı, gör nələr çəkdi qeys, dünyada Leyla'ya görə, Yaqubun ömrü bütün keçdi sınaqlar içrə, Yusuf'un eşqi tamam oldu Züleyxaya görə. Gər çox istərsən, əgər rəhməti sağlıqda qazan, ad qazanmaq çox asandır verilən paya görə. Yorulub köhlən atı Mənsuri Nalanın da, qurumuş bir çöpə bənzər o da dünyaya görə. Belə-belə şeylər, qəzəllər yazırdı mənzir. Dünya bir məktəbdir, şagirdi insan, bu qoca məktəbdə dərs verir zaman. Adam var bəxtinə səadət çıxır, adam var dərdinə tapmayır dərman. Mənsur müəllim, bəzi deyirlər ki, şeir yazma eyni zamanda bir musiqiyə bənzəyir. Yəni, şeir yazan insanın musiqi duyma, musiqi duyma. Sizdə necədir bu? Həlbəttə ki, şeir musiqi ilə əlaqədərdir də, bir-birindən əlaqədərdir. Bir de adi görsən muğamları götürək də. Məsəl üçün mən bəstənigar təsnifi də gedir, oxuyur, Sabir Mirzəyev oxuyur. O bəstənigar haqqında mən qəzəl də yazmışam. Ondan sonra Alim Qasımovun, məsəl üçün Sabir Mirzəyevin, bu oxuyanların haqqında bir qəzəlim də var. Deməli, qəzəl belədir. Ölməsin musiqimiz əhli, muğam yad olsun. Hər kəsin dünyada ilk eşqi muğamat olsun. Xan əmir astı ilə dünyanı heyran etsin, yenə cabbar kimi aləmdə bir ustad olsun. Bəzəsin qəlbimizi bəstənigarla sabir, tar kaman vəhdətə girsin, hər ömür şad olsun. Gəlsin Alim Qasımov, mülk-ü muğamın şahı, Bəhramın ruhu sevinsin, yenə dilşad olsun. Ey Xuda, ver mənə sən musiqi tək dərmanı, Mənsur aləmdə hər an quş kimi azad olsun. Mənə bir şeirim var bu göylər haqqında. Mən axırda o öz əcdadımızı da orada deyirəm. Əgər istəsəz, deyə bilərəm da. Axtarma gəzib dünyanı, canımdadır göylər. Ruzumdadır süfrəmdəki, nanımdadır göylər. Fikrimdə, xəyalımda yaşar mən yaşadıqca, olsam lap uzaqlarda da yanımdadır göylər. Verdikcə zaman hökmünü, sıxdıqca qəriblik, vaxtımda, zamanımdadır, anımdadır göylər. Biz bir bədənik, bir ürək, taleyimiz bir,
Bu ömrü məkanımdadır, kanımdadır göylər. Xəlq eylədi Tanrı məni qoynunda bu yurdun. Cismimdədir, dinimdə, imanımdadır göylər. Şeyx Əyyubu pir mərdəkanı, sofisi vardır. Şükr Allaha Allahın amanındadır göylər. Şairləri, alimləri dünyada tanınmış. Aqillərin adındadır, sanındadır göylər. Qəlbimdə onun hər daşı, torpağı əzizdir. Nəbzimdə, damarımdadır, qanımdadır göylər. Cəddim yaşayıb köçsə də, qalmış kökü burada. Ey Mənsur, inan, ruhi zamanımdadır göylər. Burada yenə mən o deyirəm ki, kök, kök böyük şeydir. Sizin Azərbaycanın görkəmli şairlərinə, yazılarına, sizin yaradığına ən çox təsir edən, ən yaxın olan kimlər mənim yaradıcılığıma, mənim yaradıcılığıma təsir edən şairlərdən valla götürsəm birincisi elə Qürbət Əziz. Mən onun şiirlərinə çox xoşum gəlirdi. Onunla Bəxtiyar Vahabzadə. İkinci Bəxtiyar var. Birinci mən Şamaxıya gələndə onun Qürbətin şiirlərini, onun bir kitabı çıxmışdı. Allah rəhmət eləsin Qürbətin. 25 dənə şiir vardı o kitabda. Əvvəl senzuradan bıraxmırdılar 50-100. İndi məsəl üçün pul para verib çıxartdırmaq olar 1000 şiirdir. Ancaq o vaxtı mümkün deyildi. Onun açılışında göylərdə açılışı oldu onun 25 kitabla. Birinci şeiri mən məsəl üçün demişdim Qürbət müəllimin haqqında da, onu təbrik mənasında. İndi o şeir çoxdan olduğuna görə mənim yadımda çıxmır. Yəni dediyim odur ki, Allah rəhmət eləsin, Qürbətin şeirlərindən mən çox zövq alırdım, ondan da ruhlanırdım. Sonra Bəxtiyar Vahabzadə, Allah rəhmət eləsin, Səməd Urğun, Fikrət Qoca, mən oxuyurdum Süleyman Rüstəm, bütün bu şairləri, Mayil və axır zamanlardan oxuyurdum da hamısını. Onlar hamısı mənə ruh mənbəyi kimi dəyər verirdilər. Bugünkü göylər poeziyasını necə qiymətləndirirsən? Bildiyiniz kimi göylər kəndində, xüsusilə də son dövrlərdə yazıb yaradan insanların sayı çoxalır. Sizin fikrinizsə, göylər kəndində yaxşı şairlər varmı? Yaxşı şeirlər yaranır mı? Niyə? Əlbəttə ki, var. Yaxşı şeirlər var, yaxşı şairlər də var. Öz yaşlarına görə yaxşı da yazırlar. Mən bunlarda mən göstərə bilərəm elə Elsivəri, yaxşı şeirlər yazır, xoşuma gəlir. Məsəl üçün, şair İbrahim İsrafili, ondan sonra laf bu, axırıncı cavan uşaqlardan bu deyə bizim elə qohumdur, o da Rüstəmlidir. Məhməd Qasım əminin nəvəsi var ha, adı Qasım. Qasım Rüstəmov. Yaxşı şeirlər yazır. Cavan olmasına baxmayaraq, qəzəllər, yaxşı qəzəllər yazır. Nəfsinə aldanma könlüm, dünyadan ehtiyyat et. Yatmısansa öz yuxundan qalq, oyan ehtiyyat et. Fani dünya çoxların etmiş yolundan oynama. Yoxsa vaxtsız can verər köksündə can ehtiyyat et. Dərd-i sərdən qaçmaq olmaz, tez keçər səbr eyləsən. Gözləmə dünyada heç bir şey asan, ehtiyyat et. Sən düşün öz ruhunu, qul olma şeytan nəfsinə. Cənnətin qoynundadır əhli iman, ehtiyyat et. Millətin yan halına dövlət əlindən getməmiş. Hər kəsin qal qeydinə eşqi ilə yan, ehtiyyat et. Üzdə canımsan deyən hər dosta çox meyl eyləmə. Pis günündə zülm edər, verməz aman, ehtiyyat et. Mənsur axtar, könlünü sən ver elə bir yarə ki, hər zaman sevsin səni sahib, zaman ehtiyyat et. Şeiriyyət yaşamaq deməkdir, şeiriyyət. Ürəkdən gəlirsə, qan ki fısxırır damarlarda. Şeiriyyət də elə bir şeydir ki, bu damarlardan, ürəkdən gəlib keçir, fırlanır bədənində. Yaradır o şeiri, düşündürür. Şeiriyyət o deməkdir də. Şeiriyyət yenilik deməkdir.
hansı ki heç kim onu bilmir. Düşündürür adamı şeiriyyat. Elə sözlər, elə məsəl üçün kəsb edirsən ki, o sözü bəlkə ola bilsin başqadan bilmirsən, onu özündən kəşf edib çıxardırsan, düşündürürsün. Belədir, mən bilən belədir. Şair olduğunuza görə peşman olmamısınız. Yox, elə bəlkə də məni yaşadan elə bu şairlik olub. Bu yazmasaydım bəlkə də yaşamazdım. Bəlkə məni yaşadan olub, ürəkdən gələn. Elə vaxt olub ki, məsəl üçün təklikdə olmuşam, mənə bu şeir girib qanımın arasına. Mənə başqadan başa düşmüb, şeir başa düşünməyib. Mənim yazdıqlarım o mənə yaşadıb. Hə, ola bilsin ki, adi məsəl üçün evlat da başa düşməz səni, həyat yoldasın, ancaq şeir başa düşüb, girib qanımın arasına. Üstümüzdə borcudur çətin evlat haqqı, ata haqqı. Bu dünyaya gələn gündən çalış vermə bada haqqı. Gözlərimiz baxa-baxa yol gedirik vardan yoxa. Xərc eyləyib soldan sağa pay eyləmə yada haqqı. Sürünsən də dizin dizin, min əyriyə vermə düzü. İmkan elə sağkən özün yiyəsinə çata haqqı. Az fərqi var cəmin kəmdən, gedəndə çox gedir cəmdən. Oğul odur dərdi sərdən sevinclərə qata haqqı. Qaç uzaş yolundan şərin, bəhər versin əməllərin. Qoyma yetəm yesirlərin bu dünyada bata haqqı. Haqsız ilə çıxma yola, öz haqqından qalma dala. İnsan odur kişi ola, ölənə tək tuta haqqı. Yetkibdir mən sürvədəm, bir qonağam gəldim gedəm. Borclarını sağkən ödə, ağır olur vida haqqı. Sildim şeir həvəskarlığını, sildim poeziya vurğunluğunu, evdə övladlarımıza da sirayət edirmi? Bəli, edib. Bildiyimiz qədərinə sizin övladlarınız arasında da yazıb yaradanlar var. Var. Hətta çap olunanlar da var. Var. Mən, bu haqda nə düşünürsün? Mən valla birinci oğlum da Allah hər bir evladı var eləsin, sağ eləsin, Sərdardır, Sərdar Rüstəmdir. O həqiqətən də gözəl yazır. Mən yadıma gəlir, birinci dəfə o məndən şeirin formalarını soruşurdu ki, nə cür yazırsan? İndi baxırsan, maşallah, yazısına söz ola bilməz Sərdarın. Gözəl də yazır. Ona elə bir Allah vergisi kimi deyərəm laf düzü. Onun öyrəndiyi təxminən mən 5-ci sinifdə yazırdımsa, o institutda deməli oxuya-oxuya Azdram teatrda aktyor kimi gedirdi. Onda məndən soruşdu ki, şeiri nə cür yazmaq olur. İndi baxırsam, maşallah, məndən də güclü yazır. Gözəl də yazır. Ondan sonra qızım o, böyük qız. Mən Elsevərdən bu yaxınlarda soruşdum. Elsevər onun şeirlərində kitabda bıraxmışdı. Soruşdum, dedim, o sən düzəldib yağın vermisən də o qızın. Dedi, yox valla, dedim, mən onu düzəldməmişim. Nə vardı, o elə də vermişəm. Yəqin demirəm, bu kök var, bu hamısı kökdən gəlir da. Bizim əsas da o kökümüz kimdir, Allah rəhmət edilsin, Zühər baba olub, məsələsin, Doğud baba olub. Onlardır, Ağabəmidəki onların evladıdır da. Bu kökdə var deməli, bu şeiriyyət oradan gəlib bizə. Qara saçlar ağ olubdur, yavaş-yavaş qocalırıq. Vaxt və dəmiz daralıbdır, yavaş-yavaş qocalırıq. Tükənibdir yollar, izlər, işığından qalıb gözlər. Yeriməmiş əsir dizlər, yavaş-yavaş qocalırıq. Dəyişdirir zaman bizi, ovutmayır cahan bizi. Yoxdur daha anan bizi, yavaş-yavaş qocalırıq. Ata-ana gəldi, getdi, bizlərə də vədə yetdi. Yuxu kimi ömür bitdi, yavaş-yavaş qocalırıq. Haqqımıza biz çatmadıq, həqiqəti yaşatmadıq. Tez alışıb sönən oduq, yavaş-yavaş qocalırıq. Bu dünyada qalan olmaz, ömür azdır, kalan olmaz. Kəç fələkdə yalan olmaz, yavaş-yavaş qocalırıq. Mənsurun da öz vaxtı var, payız kimi bir gün solar.
Qısalıbdır uzun yollar, yavaş yavaş qocalır, yavaş yavaş qocalır.